Bərdə şəhər bələdiyyəsi abaddlıq işlərini davam etdirir. Şəhərin Heydər Əliyev prospekti, Sahil, Sənaye, Sərhəd Zəhra bəyov küçələrində dağılmış piyada səkiləri, bardiyorlar və istinat divarlarının ağlayüzlükləri yenilərilə vəz olunur. İşıqlanmada olan problemlər aradan qaldırılması üçün tədbirlər görülür. Eyni zamanda yerli əhali və sahibkarlar arasında bələdiyyə qulluqçuları və bələdiyyə üzvləri Nazirlər Kabineti yanında Operativ qərargahın təfsirliqlarına uyğun olaraq maarifləndirmə işlərini davam etdirir.